Hörmətli izləyicilər, Bağa Basta Soda kanalına abunə olmaq. Bu gün 6 noyabr 2024-cü il soyadınız nömrəli 2006-cı il işəçi kanalına 273-də gələn Metan Qazova Kreskes Taza Matiz Avtomobilimizi Ankara ilə ağalarımız gəlibdi. Şehzad ağamıza 25 milyon 500 min son pula verdik. Nəxtla. Ağa təbrikimiz. Yaxşı günlərə xeyirli. Razımız sana. Sonra zor tərəfdən bu daşın əməlli. Və mənə gələ verəslər, rəhmət.